Hörmətli izləyicilər, bu videomda mən tənliklər sizə mövzusunun ardını izah edəcəyəm. 200 nömrəli misalı keçən videomda 200 nömrəliyə qədər misalları həll etmişdim. İndi isə 201 nömrəli misallardan həll etməyə başlayaq. Tənliklər sistemindən x kvadrat plus y kvadrat cəmini tapın. İlk öncə mən tərəf-tərəfə toplaya bilərəm. X plus xy plus y plus x minus xy plus y bərabərdir 11-in üzərinə 1 gələndə 12. 12. Burdan xy-lər islah olunacaq. 2x plus 2y bərabərdir 12. 2-nin mötəzə xaricdən çıxarsam, x plus y bərabər 12. X plus y bərabər 6. Almış olaraq. Digər tərəfdən, ikinci tənliyi hər tərəfini mənfi birə vursam, almış olaram ki, x plus xy plus y bərabər 11, mənfi x plus xy minus y bərabər mənfi 1. Tərəf-tərəfə toplaya bilərəm, yenə x minus x 0, y minus y 0 bərabər olacaq. x plus y 2xy bərabərdir 10, xy bərabər 5. Deməli, bu şəkildə yeni bir tənliklər sistemi aldıq. X plus y bərabərdir 6. xy bərabərdir 5. Birinci verilmiş, bizdən tələb olunur x kvadrat plus y kvadrat cəmini tapmaq. Birinci aldığımız x plus y bərabər 6 ifadəsini hər tərəfini kvadrata yüksəldə bilərik. X plus y mötəzə kvadrat bərabər 36. Buradan alıram ki, x kvadratı plus 2xy plus y kvadrat bərabər 36. 2xy-nin əvəzinə 5 x kvadratı plus 2 vurulsun. 5 yaza bilərəm. Plus y kvadrat bərabər 36. X kvadrat plus y kvadrat bərabərdir. 36-dan 10 çıxanda 26. Doğru cavab olacaq Y variantı 26. 202-də bu tipdə misaldır, 200-də bu tipdə misaldır. Deməli, x plus y kvadrata yüksəldirsiniz. X-y-nin əvəzində n qoyub həll edə bilərsiniz. Çox asan bir məsələdir. 204 nömrəli məsələ. Motorlu qayıq iki məntəqə arasındakı məsafəni çayın axını ilə 8 saatdə, axına qarşı isə 12 saatdə gedir. Qayıq məsafəni durğun sudan 2 saatdə gedir. Maraqlı bir məsələ. Çayın sürəti v çay bərabər x olsun. Katerin sürəti və qayığın sürəti, yəni motorlu qayığın, y olsun. Çayın axını ilə 8 km gedir. S1 bərabər S2. Çünki getdiyi yollar bərabərdir. Axını ilə bu qədər gedir, axına qarşı bu qədər gedir. İki məsafəniyə. Yəni, eyni məsafələr eynidir. Axına qarşı onda 8 saata gedirsə, axına qarşı V axına qarşı bərabər yaza bilərik. X minus y minus 2 və axın ilə bərabərdir. Y plus 2 şəklində olacaq. Nə deyir? Axını ilə 8 saata. Bax, axını ilə. Yəni, getdiyi yol 8 vurulsun y plus 2 bərabər. Məsafələr bərabərdir. İkincinin eskisini tapırıq. Yəni, getdiyi yolu. 12 saata axına qarşı. Yəni, 12 vurulsun y minus 2 yaza bilərəm. Tənliyin hər tərəf vurub açsam, 8y plus 8x bərabərdir. 12y minus 12x. Buradan 4y bərabərdir 22x, y də bərabər 5x. Y-in 5x olduğunu tapdım. Deməli, çayın sürəti x imişsə, qayığın sürəti və qayıq bərabər 5x. Və çay da bərabərdir 2x. Bax, bunları yadında saxlayıram. Bizim tələb olunur ki, qayıq bu məsafəni durğun suda neçə saada gedər? Durğun suda S bərabərdir. Məsafəni tapıram. S1 bərabərdir. 8 vurulsun. Məsafələr eynidir. Fərqi yoxdur. Yəni, bunda ya da bu ifadə yerinə qoya bilərəm. 8 vurulsun. Y plus 2. Yəni, 5x plus 2 bərabər 8 vurulsun. 6x bərabər 48x. Məsafə 48x bərabərdir. Bizə soruşur ki, qayaq bu məsafəni, yəni 48x durğun sudan istisada gedər. T bərabərdir. 48x bölünsün. Qayağın öz sürəti. 5x bərabərdir. 48 də 5-ə böləndə 9 tam onda 6 olacaq. Doğru cavab C variantı 9 tam onda 6. 205 nömrəli məsələ. Tənliklər sistemindən x minus y-i tapın. İlk öncə mən birinci tənlikdə x-in qiymətini tapa bilərəm. İkinci tənlikdə. X bərabər 5 minus y plus 2 bərabərdir 7 minus y. Deməli, x bərabər 7 minus y qiymətini birinci tənlikdə
yerine koyup hesaplamak mümkündür. 7 minus y mörteze kvadrat plus y vurulsun 7 minus y beraberdi 21. 49 49 minus 14 y plus y kvadratı plus 7 y 7 y plus y kvadratı beraber minus y kvadratı beraber 21. Y kvadrat ıslah olunacak. 14 y 7 y menfi 7 y menfi 7 y beraber de 49 21'den 49 sonra menfi 28 y beraber 4. Y'in 4 kıymetini tapdıq. Bizden tələb olunur x minus y. İndi x'i tapa bilərəm. Deməli bu ifadədə y'in qiymətini yerinə yazsam 7 minus 4 beraber 3. X ile beraber 3 aldık. Bizden soruşulur x minus y. X minus y beraber 3 minus 4 beraber mənfi 1. 205 doğru cevap Y variantı olacak. 206. Tənliler sisteminden x, y hasilini tapın. Deməli her tarafı taraf tarafı bölək. X kvadrat bölü x plus x y bölünsün çöç altında x y plus y kvadrat bölünsün y beraberdi 3. X plus çöç altında x y plus y bayağı yazdığım yolda yani təmiz başka yol üsulla getdiği için daha asan bir üsuldan istifadə edə bilərik. Buradan x plus ikinci tənlikdə x plus y beraber 7 minus çöç altında x y yazı şəklində yaza bilərik. Birinci tər tarafı kvadrata yüksəldik. X kvadrat plus 2 x y plus y kvadratı beraberdi 49 minus 14 çöç altında x y plus 2 y şəklində. Deməli buradan x plus y kvadratını tapsam 49 minus 14 çöç altında x y minus x y şəklində qalacaq. Birinci tənlikdə x kvadrat plus y kvadratın qiymətini gətirib yerinə yazsam x kvadrat plus y kvadratın əvəzinə, yəni misal bu şəkildə idi birinci tənlik. Plus x y plus y kvadrat bərabər 21. X kvadrat plus y kvadratın yerinə 49 minus 14 çöç altında x y minus x y plus x y beraber 21. X y ile birbirine islah olunacak. Burada kaldı 14 çöç altında x y beraber 28. Kök altında x y beraber 2. İfadenin her tarafın kvadratı yükseltirsek x y beraber 4. Bizden de tələb olunan x y hasiliydi. X y 4 cevabını almış olduq. Sonra 207 nömrəli məsələ. A'nın hansı qiymətlərində tənlilər sisteminin sonsuz sayda həlli var? 107 nömrəli məsələdə. Tənlilər sisteminin sonsuz sayda həlli olmaz üçün. Bilirik ki, a plus 1 bölünsün a bərabər də 6 bölünsün a plus 2-yə bərabər olmalıdır. Buradan a plus 1 vurulsun. A plus 1 vurulsun. A plus 2 bərabər də 6a. A kvadratı plus 3a plus 2 minus 6a bərabər 0. A kvadratı minus 3a plus 2 beraber 0. D beraberdi 9 minus 8 beraber 1. A1 beraberdi 3 plus 1 bölünsün 2 beraber 2. A2 beraber 1 olduğunu tapdıq. Bize hem 2 kıymeti var, hem de 1 kıymeti var. 2 kıymetinin yerine bak bu tənlikde. 2 kıymetinin yerine koysaq, görürük ki, bak gəlin qoyaq. 2 kıymetinin yerine qoyaq. 3, 2, A'nın 2 kıymetini plus 6 y beraberdi 12. 2 kez plus 2 kıymetin yerine koyduk da biz 4 y beraberdi 8, 7. Görürsünüz, sonsuz sayda həll olmaz üçün A1'in A2 olan nisbəti beraber B1'in B2 olan nisbəti beraber C1'in C2 olan nisbəti beraber olmalıdır. Lakin burada görürüz ki, bak 3'in 2 olan nisbəti 1.5 beraberdi 6 bölünsün 4 1.5 ödənilir. Lakin 12 bölünsün 7 1.5'e beraber deyil. 7'ini 1.5'e vuranda 10.5 eləyir. O, lakin 12'ye beraber olmalı, beraber olmalı olduğu halda 7'ye beraber oldu. Ona göre doğru cevap 1 cevab olacaq. Yəni 207 variantı. 208. Mağazaya 3 çeşit yeşil armud və 4 yeşil alma gətirildi. Armud. Mağazaya 3 yeşil armud. 4 yeşil alma gətirildi. Bütün gün çəkisi 17 sentimetr və 1 yeşil armudun çəkisi 1 yeşil almanın çəkisindən 1 sentimetr çox olarsa 1 yeşil almanın çəkisi nə qədər olar? 3 yeşil armud. Armudun çəkisi. Armudun çəkisi 2.
Alman çəkisi iqrib olsun. 3 çeşit yeşik armut, yəni 3 çəkis. Üstə gələk 4 yeşik alma. 4-ü vururam. Y bərabərdir. Ümumi kütləsi 17. Sistem tənliyimi qururam. 1 yeşik armudun çəkisi, 1 yeşik almanın çəkisindən, yəni armud daha ağırdır. Yəni o deməkdir ki, almanın çəkisi üstünə 1 gəlsək, armudun çəkisinə bərabər olar. Yəni almanın çəkisi 1 yeşik almanın çəkisi 1 yeşik armudun çəkisindən 1 sentimetr azdır. Onda mən x-in yerinə y plus 1 yazsam, 3 vurulsun y plus 1 plus 4 y bərabər 17, 3 y plus 3 plus 4 y bərabər 17, y bərabər 14. 14 almış oldum. Nə soruşulur məndən? Bir yeşik almanın çəkisi nə qədər olur? Mən y-i tapdım. Bizdən y-i tapmaq tələb olunur. Y-i də bərabər buradan 2. Doğru cavab C variantı olacaq. 209 nömrəli məsələ. Bir fəhlə 1 saatda 7 detal, digərsə 4 saatda 13 detal hazırlayır. Onlar birlikdə 82 detal neçə saatda hazırlayır? Birinci fəhlə 1 saatda 7 detal hazırlayır. Digəri 4 saatda 13 detal. Yəni 4 saatda 13 detal hazırlayırsa, 1 saatda 2 detal. Buradan x bərabərdir. 13 bölünsün 4. O da bərabərdir. 3 tam 4-də 1. Əslində, bunu 4-də 13 saxlamaq daha məsləhətlidir. Deməli, bu da ikinci fəhlə. Onlar birlikdə 82 detalı. 82 detal. Hər ikisi birlikdə 1 saatda neçə detal hazırlayır? Yəni, 4-də 13, üstə gələk 7, bərabərdir. 10 tam 4-də 1. 1 saatda hər ikisi 10 tam 4-də 1 detal hazırlayar. 1 saat. Bəs 82 detalı neçə saatda hazırlayarlar? 2 saatda. Buradan x bərabərdir. 82 vurulsun 41-də 1. Buradan 41, 41-də 4. 2 də bərabərdir 8. Doğru cavab 8 saatda Y variantı. 210 nömrəli məsələdə eyni tipdə. 211. Tənlilər sisteminin həlliyi yoxdur. Yenə həlliyi olmaması üçün 3 bölünsün A plus 1 bərabər A minus 1 bölünsün Y. A minus 1 bölünsün 1 şəklində yəni yazıb həll edə bilərsiniz. Tənlilər sistemindən 212. X plus Y cəmini tapın. İlk öncə mən burada nə eləyə bilərəm? Baxıram ki, mən burada nə eləyə bilərəm? Cəminin ən kiçik qiymətini tapın. Ən yaxşı halda mən ikinci tənliyi mənfi 1-ə vurub tərəf-tərəfə toplaya bilərəm. Yəni, olacaq onda x kvadrat plus y bərabər 12, mənfi 1-ə vursam mənfi y kvadratı minus 2 bərabərdir 12. Olacaq. Buradan mən tərəf-tərəfə toplasam, x kvadratı minus y kvadratı plus y minus 2 bərabərdir 24 şəklində alınacaq. Ha, üzr istəyirəm, mənfi 1-ə vurdum 0, 0. x minus y, x plus y plus y minus 2 bərabər 0. Buradan x minus y, x plus y minus x minus y bərabər 0 almış olurum. x minus y də ortaq vuruq mötəzə xaricdən çıxartsam, x plus y minus 1 bərabər 0. Bu tənlikdən alıram ki, mən x bərabər y olduğunu alıram, almış olurum. X bərabər y qiymətini birinci tənlikdə nəzərə alsam, onda x kvadratı plus x minus 12 bərabər 0. D bərabərdir. D bərabərdir 1 plus 48 bərabər 49, x1 bərabərdir mənfi 1 plus 7 bölünsün 2 bərabərdir 3, x2 bərabər mənfi 4 almış olurum. X-in ən kiçik qiymətini mənfi 4. X-in ən kiçik qiymətində x-y bərabər olduğuna görə y-y də mənfi 4-ə bərabər olacaq. Məndən x plus y cəminin ən kiçik qiyməti soruşulur. Deməli, mənfi 4 minus 4 bərabər doğru cavab mənfi 8 A variantı olacaq. 213-də bu tipdə misaldır, yəni rahatlıqla həll edə bilərsiniz. 214 nömrəli misala baxırıq, keçid alırıq. 214 nömrəli misalda deyilir ki, tənlilər sistemindən x plus y cəmini tapın. İlk öncə mən x bərabər 3 ki, x bərabər 3 bilirəm ki, y bərabərdir 3 qiyməti ala bilər.
X 3 qiymətini, bax bu ifadədə görürəm ki, birincisi X bərabər 3 qiyməti almalıdır ki, Y bərabərdir, yəni Y-in hər hansı istənilən qiymətində X-in 3 qiymətində isə, yəni vuruqlardan biri 0-a bərabər olarsa, hasil 0-a bərabərdir. X-in 3 qiymətini qoyduqda 9 plus Y kvadrat bərabər 25, Y kvadrat bərabər 16, Y bərabər 4 qiymətini almış oluruq. Müsbət mənfi 4 prosto bizdən cəmin ən böyük qiymətini soruşduğuna görə müsbət 4 qiymətini götürürük. Deməli, ikisinin de 3 qiymətini almışıq. 3 plus 4 bərabərdir 7. Doğru cavab 7 olacaqdır. 214-də bu tipdə, 215-də bu tipdə məsələdir, 216-da bu tipdə məsələdir, 217 nömrəli məsələdə bu tipdə məsələdir. Yox, biraz fərqlidir. 217 fərqlidir. 217-ni həll etmək istəyirəm. Təlimlər sistemindən modul x plus y-i tapın. 217. X bərabərdir. X minus birincidən x x y-i çıxara bilərəm. İkinci tənlikdən. X plus y bərabər 36 alınacaq. İkinci tənlikdən isə, ikinci tənliyi isə vurub aça bilərəm. Vurub açsam, x y minus 3 x minus 3 y minus plus 9 plus 9 minus 9 bərabər 0. 9-da bir-birinə islah gedəcək. Burada qalacaq. X y minus 3 x minus 3 y bərabər 0. X y-in yerinə yaza bilərəm ki, x y minus 3 vurulsun x plus y bərabər 0. X y-in o yerinə 36 bölünsün x y yaza bilərəm. X y minus 3 vurulsun 36 bölünsün x y bərabərdir 0. Hər tərəfi x y ortaq məxrəc gətirsəm, x kvadratı y kvadrat minus 108 bərabər 0. X y onda bərabərdir olacaq. Kök altında 108. 108 o da bərabərdir. 6 kök altında 3. X y 6 kök altında 3 olduğunu tapdım. Bu ifadədə gətirib yerinə qoysam, x plus y cəmini soruşur. Deməli, x, y, 6 kök altında 3, x plus y bərabər 36, x plus y də bərabərdir, 36 bölünsün 6 kök altında 3. 36 bölünsün 6 kök altında 3, bu da qaldı 6, 6 kök altında 3 bölünsün 3, 2, 2 kök altında 3. Doğru cavab 2 kök altında 3 olacaq, C variantı. 218 nömrəli məsələ. 2 ədədin fərqi 3-ə, yəni x minus y. x minus y bərabər 3. Kvadratları fərqi. X kvadrat minus y kvadrat bərabərdirsə, 33-ə bərabərdir. 33. Birinci tənlikdən x minus y bərabər 3 olduğu kimi saxlayıram. Bərabər 3. İkinci tənlikdə isə x minus y, x plus y bərabər 33 şəklində yazıram. X minus y-in yerinə 3 qiymət yaza bilərəm. Yəni, 3 vurulsun x plus y bərabər 33. Buradan x plus y bərabər 11. Yeni tənliklər sistemi almış oldum. X minus y bərabər 3, x plus y bərabər 11. Tərəf-tərəfə toplasam, 2x bərabər 14, x bərabər 7 almış olaram. X-in 7 qiymətini burada hər hansı bir tənlikdə yerinə qoyub y-i tapa bilərəm. Yəni, 7 minus y bərabər 3, buradan da y bərabər 4 almış oluram. Tələb olunan bu ədədlərin kvadratları cəmini tapın. Bu ədədlərin kvadratları cəmi. Yəni 49 plus 16 bərabərdir 5, 65. 65 A variantı doğru cavab olacaq. 219 nömrəli məsələ. Məsələdə deyilir ki, tənlilər sistemindən x kvadrat plus y kvadratı cəmini tapın. X, y ortak vurğu mötəzə xaricdən çıxardıram. X plus y bərabərdir 16. X, y-in yerinə 4 yaza bilərəm. Burada olacaq, onda x plus y vurulsun 4 bərabər 16. X plus y bərabər 4 almış olaram. Və bunu 4 aldıqdan sonra mənə x, y-in 4 qiyməti verilib. X, y də bərabər 4-də bərabərdir. Onda mən hər tərəfi kvadrata yüksəltsəm və yaxud da x bərabərdir 4 bölünsün y yazsam, onda x-in yerinə 4 bölünsün y plus y bərabərdir 4. Hər tərəfi y-ə vursam, y kvadrat minus 4y plus 4 bərabər 0. D bərabərdir 16 minus 16 bərabərdir 0.
Y1, 2 bərabərdir. 4 bölünsün 2 bərabər 2. Y-in 2 qiymətini tapdımsa, onda x də bərabər 4 bölünsün 2 bərabər 2 qiymətinə bərabər olacaq. X kvadrat plus y tapmaq tələb olunur. X kvadrat plus y bərabər x kvadratı. 2-nin kvadratı 4 plus y. 2, 6. Doğru cavab 6 olacaq. 219 B variantı. 220 nömrəli məsələ ulduzdur məsələ. Tənlilər sistemindən x, y hasilini tapın. Y kvadratı minus 3xy plus x kvadratı minus y plus x. Bu şəkildə yaza bilərəm bunu. Y kvadratı minus 3xy plus x kvadratı minus y minus mənfi y plus x. Bərabər, plus 9 bərabər 0. İkincidə isə hər tərəfi mənfi vura bilərəm. Yəni, mənfi y plus 2 bərabərdir mənfi 2. Mənfi 2 yaza bilərəm. Mənfi y plus 2, mənfi y plus. Yəni, bura, yəni bunu bura tətbiq edə bilərəm. Mənfi 2 yaza bilərəm. Onda y kvadrat minus 3xy plus x kvadratı minus mənfi 2 plus 9 bərabər 0. Y kvadrat minus 3xy plus x kvadratı plus 2 plus 9 11 plus 11 bərabər 0 şəklində ifadəmiz alınacaq. Birinci misaldan, bax buradan, y minus 2 bərabər 2. Buradan y bərabər 2 plus x. Y bərabər 2 plus x-i bu misalda yerinə qoya bilərim. Onda 2 plus x-in mötəcə kvadratı minus 3 x vurulsun. 2 plus 2 plus x kvadratı plus 11 bərabər 0 şəklində ifadə alınacaq. 4 mötəzələri vurub atırıq. 4 plus 4 kez plus x kvadratı minus 6 kez minus 3 x kvadratı plus x kvadratı plus 11 bərabər 0. X kvadrat, x kvadrat, 2 x kvadrat və mənfi 3 x kvadrat, mənfi x kvadratı. 4 kez, 6 kez, 10, mənfi 2 kez. Minus 2 kiz plus 15 bərabər 0. Hər tərəfi mənfi 1-ə vura bilərik. X kvadratı plus 2 kiz minus 15 bərabər 0. D bərabər 4 plus 60 bərabər 64. X1 bərabərdir. X1 bərabərdir. Mənfi 2 plus 8 bölünsün 2 bərabər 6, 3. X-in 3 qiymətində onda Y bərabər 2 plus X bərabər 2 plus 3 bərabər 5 ala bilərik. Bizdən soruşur. XY hasilini tapın. Onda XY bərabərdir. 3 vurulsun 5 bərabər 15. XY hasili 15-ə bərabər olacaqdır. 220 B variantı. Doğru cavab. 221 nömrəli misal. 221 nömrəli misalda tənlilər sistemindən XY hasilini tapmaq tələb olunur. Deməli, nə edirik? İlk öncə tərəf-tərəfə çıxırıq. Buradan alıram. X kvadrat minus Y kvadrat bərabər 0. X minus Y, X plus Y bərabər 0. X bərabər Y. Birinci sənətdən X bərabər Y-ə bərabər olur. X bərabər Y bərabər olursa əgər və ya daha bu uzun bir yolla gedəcək və ya daha sadə bir yolla deyim mən. Baxın, tərəf-tərəfə toplasaq hər tərəfi. X kvadrat plus xy plus xy plus y kvadrat bərabər 4. X kvadrat plus 2xy plus y kvadrat bərabər 4. X plus y mötəcə kvadrat bərabər 4. Buradan x plus y tapıram ki, 2. X plus y tapdım 2. Buradan da x bərabərdir 2 minus y olduğunu tapmış olur. Daha sonra isə biz bayaq yəni yazdığım kimi tərəf-tərəfə çıxsaq əgər x kvadrat minus y kvadrat bərabər 0, x minus y, x plus y bərabər 0, x bərabər y qalmış oluruq. Və buradan tənliklərdə yerinə yazsaq, x1 bərabər y1 bərabərdir, onda 1, x1 bərabərdir, y1 bərabərdir, 1, x2 bərabərdir, Y2 bərabər mənfi 1 almış olaraq. Deməli, bizdən XY hasilini soruşur. XY bərabərdir 1 vurulsun. Mənfi 1 bərabərdir
Mənfi 1 almış oluruq. Doğru cavab. Yox, bir-birinə üzr istəyirəm. Bir-birinə bərabər olduğuna görə müsbət 1, müsbət 1-ə bərabər olacaq. 221 D variantı. 222. Ana qızından 4 dəfə böyükdür. Ana, qız. Qızı 2 istəsə, anası 4 qız. 4 dəfə böyükdür. 3 ildən sonra. Plus 3, plus 3. 3 ildən sonra o qızından 3 dəfə böyüləcək. Yəni, qızının yaşını 3-ə vursaq, ananın yaşını verəcək. 4 qız plus 3. 3 qız plus 9 bərabər 4 qız plus 3. 2 qız bərabər 6. Deməli, hal-hazırda qızın 6 yaşı var. Qızın neçə yaşı var? Bizdən x-i soruşurdu. 6 yaşı var. 223 nömrəli məsələ. X kubu plus y kubu bərabər 2. X plus y bərabər 2. İkinci tənliyin sistemindən x kvadrat plus y kvadrat cəmini soruşur bizdən. İkinci tənliyin hər tərəfini 3-ə vururam. Onu da almış olurum ki, x kubu plus y kubu bərabər 2 olduğu kimi saxlayıram. 3xy, x plus y bərabər 6. 6. Bax, mən bunu bu şəkildə yazsam, tərəf-tərəfə toplasam, üstə gələ 3xy, x plus y bərabər 8. Bu, x plus y-in mötəzə kubudur. Bərabər 8. Buradan da x plus y bərabərdir 2. Çünki 2-nin kubu 8-ə bərabərdir. Doğru cavab D variantı. Yəni, 224 də bu tipdə misaldır. İkinci tərəfi 3-ə vurursunuz, yəni bu cür həll edə bilərsiniz. 225 ulduzlu misal. Tənlilər sistemindən 1 bölü 2, 1 bölü 2, 1 bölü 2 cəmini tapın. İlk öncə, birinci misalda yaza bilərəm ki, x, y, x plus y bərabər 7, y plus z, y z bərabər 5, x plus z, x z bərabər 6. Tərəf-tərəfə toplaya bilərəm. Tərəf-tərəfə toplasam, x plus y bölünsün, x, y, üstə gələk. Y plus z bölünsün, y, z üstə gələk. X plus z, x, z bərabərdir 12, 18. 18-ə bərabər olmuş olar. Ortaq vuruq gətirirəm. X, y, z-ə. Deməli, burada bax, z vuruq iştirak etmir. Z vurulsun, x plus y, üstə gələk. Burada iştirak etməyən x vuruğu, x vurulsun, y plus z, üstə gələk, y vurulsun, x plus z, bərabər 18. Mötəzələ vurub açıram. Z, x, üstə gələk, z, y, üstə gələk, x, y, üstə gələk, x, z, üstə gələk, y, x, üstə gələk, y, z. X, y, z, bərabər 18. Z, x, z, x, 2, x, z, üstə gələk, z, y, z, y, 2, y, z, üstə gələk, x, y, 2, x, y, bölünsün, x, y, z, bərabər 18. 2-ni ortaq vurğu çıxartsam, x, z, plus y, z, üstə gələk, x, y, bölünsün, x, y, z, bərabər 18. Hər tərəfi 2-yə bölsəm, burada qalacaq, bərabər 9 qalacaq. Deməli, ifadəmiz x, z, plus y, z, plus x, y, bölünsün, x, y, z, bərabər 9. Bunu bax, bu şəkildə yaza bilərəm. X, z bölünsün, x, y, z, üstə gələk. Ayıra bilərəm. Y, z bölünsün, x, y, z, üstə gələk. X, y, bölünsün, x, y, z, bərabər 9. X, z-lər bir-birinə ixtisar gedəcək. Burada qaldı 1 bölünsün, y. Üstə gələk, üstə gələk. Y, z-lər ixtisar gedəcək. 1 bölünsün, 2. X, y-lər ixtisar gedəcək. 1 bölünsün, z. Bərabər 9. Bizə nə tələb olunan cavab? Baxın, bu idi. 1 bölünsün, 2, plus 1 bölünsün, y, 1 bölünsün, z. Bərabərdir, 1 bölünsün, 9-a bərabər olacaqdır. 228 nömrəli misal. 228 nömrəli misalda deyilir ki, tənliklər sistemindən x minus y fərqini tapın. Əvvəlcə, mən tərəf-tərəfə toplaya bilərəm. Tərəf-tərəfə toplasam, 2 kök altında, 2 kök altında 2 x bərabər 8. Kök altında 2 x bərabərdir 4. Kvadrata yüksəltsək, 2 x bərabər 16, x bərabər 8. X-in 8 qiymətini tapdımsa, onda birinci tənlikdə yerinə qoyub, y-in qiymətini tapa bilərəm. Yəni, kök altında 2 vurulsun 8, minus kök altında 2 y bərabər 3. Kök altında 16 eləyir, buradan da 4 çıxır, bilirik. 4 minus kök altında 2 y bərabərdir 3, kök altında 2 y bərabərdir 1. 2 y bərabərdir 1, y bərabərdir 2-də 1 olduğunu almış oluruq.
Bizden soruşur x minus y fərqini tapmaq. 228 nömrəli misalda. x minus y bərabərdir. 8 minus 2 də 1 bərabərdir. 7 tam onda 5 doğru cavab olacaqdır. 228 Y variantı. Və 230 nömrəli misal. 230 nömrəli misalda deyildi ki, təliklər sistemindən x bölünsün y nisbətini tapın. Baxın, mən birinci bu ifadəni yaza bilərəm ki, x plus y mötəzə kvadrat minus 2xy bərabərdir 40. x40-ın əvəzini 20 yaza bilərəm. Onda x plus y mötəzə kvadrat minus 40 bərabərdir 40. x plus y mötəzə kvadrat bərabərdir 80. Olduğunu yaza bilərəm. 80. Deməli, buradan alıram ki, x plus y bərabərdir kök altında 80. O da bərabərdir 2, 4 kök altında 5. x plus y'nin 4 kök altında 5 olduğunu tapdıq. Bizdən tələb olunur x bölünsün y nisbətini. Buradan x bərabərdir deməli. x plus y bərabərdir kök altında 80, x y bərabərdir 20 olarsa əgər. Onda x bərabərdir 20 bölünsün y yazıb bu tənlikdə yerinə yazsaq. Yerinə yazsaq, görərək ki, hər hansı bir uzun bir ifadə alınacaq. Yəni, 20 bölünsün y plus y bərabər kök altında 80. Hər tərəfə y vursaq, y kvadratı minus kök altında 80 y. Plus 20 bərabər 0. D bərabərdir 80 minus 80 bərabər 0. Y1 bərabərdir. Mənfi kök altında 80 və yaxud da mənfi müsbət 4 kök altında 5 bölünsün 2 bərabər 2 kök altında 5. Y-in qiymətini tapdıq 2 kök altında 5. X-in qiymətini tapa bilərik. Onda x plus 2 kök altında 5 bərabər 4 kök altında 5. X də bərabər 2 olduğunu x də bərabərdir 2 kök altında 5 olduğunu tapdıq. Bizdən x bölünsün y nisbətini soruşur. Onda buradan yaza bilərik ki, x bölünsün y bərabərdir 2 kök altında 5 bölünsün 2 kök altında 5 bərabərdir. Doğru cavab 1 tapmış olaraq 230 A variantı. Bu birinci üsul idi. Bax, görürsünüz mən nə qədər çox kök altı ifadələrə gəldim. Yəni uzun bir yol getdim. Yəni bu birinci yoldur. İkinci yolu da deyə bilərəm mən sizə. Daha rahat, daha pratik yol. Yəni buna mən həm də pratik yol deyirəm. Bax, bu ikinci ifadə tənliyi 2-yə vura bilərəm. 2-yə vursam, x kvadrat plus y kvadrat bərabər 40 olduğu kimi qalacaq. 2xy bərabər 40 almış olaram. Tərəf-tərəfə toplasam, 2xy plus y kvadrat bərabər 80. Deməli, x plus ya da mənfi 2-yə vursam, əgər mənfi 2-yə vurum, mənfi 40, 0. Onda x minus y mötəzə kvadrat bərabər 0, x bərabər y qalmış olaraq. Düzdür, bax, x-i y almış oldum. Məndən soruşur, x bölünsün y bərabər. X-in yerinə y yazıram, y bölünsün y bərabər 1. Düzdür, bu qədər qutardı, getdi. Yəni, bir də o qədər uzun bir şey yazmağa ehtiyac yoxdur. Hələlik bu videomda bu qədər, əziz izləyicilər. Videoyu bəyəndinizsə, paylaşmağı və kanalıma abunə olmağı unutmayın.